Sokar Nazirliği İstehsalat Birliği Azərbaycan Respublikasının bölgələrində qazlaşma işlərini, o cümlədən qazlaşdırılan yaşayış ərazisində daşıyıcı qaz xətlərinin yenilənmə işlərini uğurla icra edir. Ötən illərdə olduğu kimi hal-hazırda da Azərqaz İstehsalat Birliği tərəfindən yanvar ayının ilk günlərindən başlayaraq Respublikanın bölgələrində, o cümlədən də paytaxt Bakı və ətraf kənd və qəsəbələrində daşıyıcı qaz xətlərinin yenilənməsi, istismara yararsız qaz xətlərinin yenisi ilə əvəz olunması, şəbəkənin qaz nəql etmə imkanının artırılması və istehlakçılara ötürülən qazın sabit rejimdə saxlanması istiqamətində zəruri tədbirlər həyata keçirir. Onu da qeyd edim ki, hal-hazırda bugün Binəqədi rayonu Xocəsən qəsəbəsində yaşayan istehlakçıların qaz təhsilatının yaxşılaşdırılması istiqamətində zəruri tədbirlər həyata keçirilir. Diametri 219 mm'lik qaz xəttinin yeni diametri 250 mm olan paltinin boru ilə yeraltı çəkilişi əvəz olunur. Yəni həmin qaz xəttini çəkirik. Xəndəklərin qazılması prosesi davam edir. Arxa hissədə isə 250 mm'lik paltinin boru yapışdırılaraq, qaynaq olunaraq qumlanır və üst lentlənib əks doldurma gedir. Onu da qeyd edim ki, 4000 metrə yaxın iri diametrli qaz xətti yenilənir, politren qaz xətti ilə əvəzlənir istismara yararsız qaz xətləri. Bu xəttin çəkilişin əsas məqsəd yolun sol ilə gedən köhnə qaz xətlərinin, yəni bu görünən köhnə qaz xətlərinin ləğv olunması və yeraltı salınmasıdır. Deməli, bu xəttdən sola giriş çıxışlar olacaq və xətlər ləğv olacaq, o şkaflara qoşulacaq. Bugün bu dəqiqə hal-hazırda bu xəttdən 500 metrə qədər çəkilib, üstü örtülüb, gördüyünüz kimi iş davam edir. Bu yaxın müddətdə bu işi qutarılması üçün nəzərdə tutulub və bu səhər saat 9-dan axşam saat 6-a kimi bu iş davam edir. İşlər qısa müddətdə yekunlaşdırılacaq və istehlakçılara normal rejimdə təbii qazın verilişi təmin olunacaq.